Əziz ağalar, əziz babalar, gördüyünüz kimi 2020-nin belə bir gözəl Hyundai Palisade SL komplektasiya. Maşın yəni minimum zədədir. Krılodur, faradır, buferdir, bir də subaçokudur. Geri qalan gördüyünüz hər bir şey, bakaven, lanjor, zadı, şveleri zadı, hamısı yerindədir. Heç birinə heç bir şey olmayıb. Maşın cəmi 97 min yürüyüşü var, 30 min kilometr yol gedib. 30 min yox, 30 min dirhəm start qiymətidir, 97 min yol gedib. 3000 3.8 motordur. Maşın gördüyünüz kimi arxa qapısında belə bir batı zədəsi var. Maşının arxa hissəsində gördüyünüz kimi zədəsiz. Maşının sol hissəsi də gördüyünüz kimi zədəsiz. Maşında qapıda açarsız daxil olma, kör nöqtənin sensori, belə bir dəri salon, oturacaqların yaddaş paketi, oturacaqların qızdırıcısı, rolun qızdırıcısı, LED pribor, LED pribor deyirəm, monitor, belə bir gözəl lük, sanfuru, yəni avtohold. Bu da maşının VIN-i. Kimə maraqlı olarsa dostlar, bizlə əlaqə saxlasın. Maşını sizin üçün göndərək.